Şimdi misal diyeyim size kazana diyeyim. Bir nefer gelir Hazretlerinden hayç verir. Deyir ki, dostu da Hazretlerinden. Deyir ki, cazı ver, dedim muhabbeyle danışın. Ben onun dilini bilirəm. Onu biter, sülhə gətirir. Hazretlerim deyir ki, Malik deyir ki, ya bir əmrəminim, bu qabiliyyətsiz, bacarıqsız adam aldatacaq bunu. Deyir, bu geçir. Gedib danışıqa Maviyyə ilə bir ay, iki ay, nə qədər müddət keçir, bu qayıdıq gəlmir. Malik deyir, yəmirəm ömrünün, o vaxt uzadır. Uzadır ki, hazırlaşsın döyüşə, bunu yanında saxlayır, bugün sabah, bugün sabah cavab denir. Sən onu, gəl biz başlayaq davaya, o orqun müharibə hazırlaş, Hazretlər diyor, elçi göndərmişim, müzakirə vaxtı müharibəyə başlayanlara. Uzadır, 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 sonra yox cavabı verir. Bu gəlir suysuzlə Hazretlərinin yanına, deyir ki, məni belə uzatdı filan, aldatdı. Hərdən görə hazırlaşırdı. Hə, deyəsən, ağına baxdı, Muaviyyədir, Muaviyyədir, adı üstündə. Elə-elə, bu da aldanıb gəlir, Malik başlayır üstünə qışqırmaq ki, sən necə bacarıqsız, avam adamsan filan, küsür, küsür, deyir. İndi Malikin yerində sən ol, mən ol. Görə, şübhə düşər, ürəyimizə düşməzdi. Ələl-Əsələm idarəçiliyi belədi. Nə üçün elədi, nə üçün onu göndərdi? Bu cəmiyyətdir, adamlardır, nüfuzlar bunlardır. Həzrət Əli istəsə, bir hiləgər adamı seçib göndərər, gedər orada o hilələrdən sonra yolu bu deyil. Ben istəyir ki, cəmiyyət sözünün qısası hazır olsun. Bu dava olacaqsa olacaq. Cəmiyyət hazır olsun müdafiə eləməyə. Məntiq başa düşsün, haq başa düşsün, batil başa düşsün. Onu göndərməyəcəkdi, cəmat deyəcəkdi, sülhə getməli, qan deyir. Dünya yaşıq danış. Malik qədər bilmir. Malik də etiraz eləmir, Həzrət Əli, ürək yanır, başa düşə bilmir. Başa çevirmiş. Bu cür rəftarın sirri nədir? Nəyə görə belə rəftar edirlər? Çünki istəyirlər yetkin cəmiyyət formalaşdırsınlar. Yetkin, kamil, ağıllı insanlar formalaşdırsınlar ətraflarında buna görə. Cəmat belə öyrəşib,